Gördüyünüz kimi paytaxt Kiyevdə yenə də həyəcan siqnalı çalınır və bu o deməkdir ki, ölkə ərazisinə yenidən raket hücumları təhlükəsi yaranıb və ümumiyyətlə bu günləri Ukrayna və Rusiya arasında başlanan müharibənin 11-ci ayı tamam olur və buna baxmayaraq ölkə ərazisində xüsusilə Donetsk və Luqansk vilayətlərində çox ağır hərbi əməliyyatlar həyata keçirilir və Ukrayna silahlı qüvvələrinin yaydığı məlumata görə son sutkada Rusiya ordusunun Luqansk, Donetsk və Zaporoj istiqamətlərində həmlələrin qarşısı alınıb və Rusiya ordusunun 690 canlı qüvvəsi məhv edilib, o cümlədən 4 helikopter və 2 hərbi təyyarəsi zərərsizləşdirilibdir. Ümumiyyətlə, Ukrayna tərəfi hesab edir ki, bu hücumların qarşısını uğurla almaq üçün və ümumiyyətlə əks həmlələrə keçmək üçün mütləq şəkildə xarici tərəfdaşlar hərbi, dağıdıcı hərbi sursatların sayını artırmalıdır. Xüsusilə də bura tanklar və təyyarələr daxildir və bununla bağlı Ukrayna tərəfi rəsmi danışıqlar aparır. Çünki hesab edirlər ki, bu silahlar Ukraynaya təhvil verilməsə, Rusiya qarşı müharibədə hansısa bir ciddi uğurlara imza atmaq çox çətin olacaq. Və xüsusilə onu da qeyd edək ki, son günlər yenidən Belarus ərazisindən Ukraynaya hücum ediləcəyi ilə bağlı söhbətlər artmaq və bu günlər Ukrayna Xarici İşlər Nazirliyi məlumat yayıb ki, ümumiyyətlə rəsmi Kiyev Belarusdan Ukrayna ərazisinə qarşı yeni hücum üçün öz belə deyək əks hücum taktikasını hazırlayıb və hərbi ekspertlərin verdiyi məlumata görə ümumiyyətlə Kiyev vilayəti ətrafında və Ukraynanın Belarusa yaxın ərazilərində yenidən müdafiə istehkamları qurulur və daha müasir, daha modern müdafiə istehkamları qurulur və bu da ona dəlalət verir ki, rəsmi Kiyev hər an Belarusdan yenidən Ukrayna ərazisinə hücumu istisna etmir. Və bugün daha bir Ukraynada baş verən proseslər Ukrayna dövlət məmurlarının istefası ilə bağlıdır. Artıq gün ərzində 5 dövlət məmuru vəzifəsindən azad edilib və bununla bağlı bir sıra səbəblər açılanıb. Bu səbəblərdən biri Müdafiə Nazirliyində ərzaq məhsullarının qiyməti ilə bağlıdır və digər səbəblər də var və ona görə də Ukrayna hökuməti öz daxilində bu cür islahatlara başlayıb və bu islahatların nə ilə nəticələnəcəyini isə söyləmək çox çətindir. Emin Hüseynli, Azərtacın xüsusi müxbiri, məxsusi olaraq Real TV için.